olunur ki, uzlaşma istəyi yoxdur tərəflərin heç birində. Və hətta Putin də, siz də demişkən, Zelenskinin sözünə sanki cavab olaraq deyir ki, mən Zelenskinin oturmayacağım masa, çünki o legitim prezident deyil, onun səlahiyyət müddəti artıq bitib. Belə bir halda biz Orbanın da bu qədər bunca vasitəçilik etdiyini nəzərə alsaq, belə bir masanın, belə bir uzlaşmanın mümkün ola biləcəyinə inanırıqmı? Mən artıq inanmam. İndi danışdığımın əksinə danışacaq. Niyə? Dünən mən F-16'ların Azov dəniz üzərində Rusiyanın tikdiyi o möhtəşəm körpünü necə darmadağın etdiklərinin şahidi oldum. Və onun bir saatlıq görüntülərini yayınladılar. Bilmirəm neçə F-16 idi, indi onun xülasəsi bugün çıxacaq. Həmin yoldan artıq Ukrayna kəşfiyyatına bəlli idi ki, Kırıma əskər və texnika daşınır. Bu siqnalı alan kimi artıq Amerikada icazə veribdir ki, F-16'ların haradasa bir 30'una qədərinə istifadə edə bilərlər. Dünən orada 5 F-16, 5 F-16, mən saya bildim, bəlkə də yanlış idi. Daha çox idi. 5-16 F-16 o Kırım körpüsünü belə darmadağın elədilər. Onun üzərindən keçən hərbi eşalon od tutub yandı. O tərəfdən keçən hərbi yüklər hamısı od tutub yandı. Ondan sonra o körpünün o hissəsindəki beton sıvaya, beton dirəklər var. O dirəklərin hər birinin üstünə yerin dərin qatlarına qədər işləyə biləcək 6 tonluq Amerikada istehsal olunan bombalar atıldı. O bombalar körpünün dayandığı o dirəkləri Belə havada bax belə oynadırdı. Yəni dünən ki mənim gördüklərim bəlkə də mən belə çox həyəcanlanıb bu təsəvvür edirəm. Amma dünən mənim gördüklərim F-16'ların birinci hansı qüdrətə malik olduğunu göstərdi. Dərhal Putin bir F-16'nı vurana neçə milyon dollar pul təyin elədi. Hə, üstəlik də bu təyyarələr möcüzə yaratdı. Demək olar ki, Kırıma gedən yol bağlandı, sıradan çıxdı. İndi o məsələ başqadır ki, indi sonra nə olacaq? Onun təmirini mən mümkünsüz hesab edirəm. Təmirini mümkünsüz hesab edirəm. Dinç dövr olmasa mümkünsüz hesab edirəm. Mən bunu nəyə görə çəkdim? Demək ki, ay cənab Biden, indi bəlkə çox şey səndən də asıl deyil, bəlkə biz də çox şeyi bilməyərək deyirik. Ay, bu zəhərmar silahları vaxtında göndəriydiniz də. Ay, bu zəhərmar silahları Ukrayna insanına ölməmişdən əvvəl göndəriydin. İndi göndəribsən. Mən dünən o təyyarələri idarə edən pilotların hamısının Ukraynalı olduğunu dedilər, deyirdilər. Və onlar təyyarəni elə bil ki, əllərində oynadırdılar. Təyyarə inir, qalxır, havada fırlanır zərbədən yayınmaq üçün. Ona hava hücumundan müdafiə sistemlərindən qorunmaq üçün ki, bunlar vurmasınlar. Bu təyyarələr Rus ordusuna, oradan keçən ordu hissələrinə və körpünün özünə də bir divan eşitdilər ki, bunun özü də mənə belə gəlir ki, o Xarkov ətrafındakı Rus qoşunlarına hücumdan sonra ikinci deməli Ukrayna-Rusiya müharibəsi tarixində ikinci parlaq döyüş olacaqdı.